2024-cü il Paris yay olimpiya oyunlarında yarışan bir sıra ölkəni təmsil edən üzgüçülər Avstraliyadan 16, ümumilikdə isə 40-dan çox idmançının COVID-19 testi müsbət çıxıb. Parisdə COVID-19 virusu ilə bağlı heç bir ciddi məhdudiyyət yoxdur. Olimpiya kəndində isə virusa yoluxanların sayı hər gün artır. Milli Olimpiya Komitəsi bildirib ki, Paris 2024-də iştirak edən idmançılarımız arasında koronavirusa yoluxan yoxdur və sağlamlıq durumları normaldır. Qeyd edək ki, Paris 2024-də koronavirusa yoluxan idmançılar barədə Ümumdünya Səhiyyə Təşkilatı məlumat yayıb. Paris Yay Olimpiya Oyunları avqustun 11-i başa çatacaq.